Allahu ekber, Allahu ekber. Allahu ekber, Allahu ekber. Assalamu alaikum. Wa alaikum salam. Söv.
Selamun aleyküm dostlar. Pakistan'dan inşallah bir günümüz sizlere protein mağazası göstereceğim. Güle güle çökelme için ne var? Dostlar, Azərbaycanda, bizim ölkəmizdə protein qiymətləri və Dağıstanda protein qiymətləri indi sizə göstərəcəm. Bir də məndən çoxlu soruşursunuz ki, məsələn, kökəlmə üçün nə istifadə edəyək? Bax, kökəlmə üçün sizlərə burada göstərə bilərəm. Baxın, mastı 5500 rubl. Nə qədə edir bu? 5500. 30 manat, 120. 130 manat bu. Sonra budur. Sonra budur, babudur. Var hamısı kökəlmə içindir. Yəni 70 kilo bir adam bunu içsə 8 kilo besi qalxa bilər. Deməli dostlar, sizə göstərmək istədiyim odur ki, hansı protein istəyirsinizsə, hansısa protein mağazasına girirsinizsə, məlumatınız yoxdursa açın bu videonu, baxın. Bax. Budur, budur. Bu gördüyünüz, göstərdiyim sizə maskeydir, yəni proteinlər hamısı massa üçün, yəni pi verir, çəki verir. Amma burada göstərdiklərim isə, baxın, 1, 2, 3, 4, 5, 6, bunlar isə soy əzələdir, bunlar çox vəs vermir, əzələ kütləsi verir. Yəni, massa ilə əzələrin fərqini bilin, o massa içindir göstərdiklərim, bunlar isə soy əzələ içindir. Deməli dostlar, bu şütusunun şokoladları görsünüz, proteinli şokoladlar, bunlar tam şəkərsizdir, yəni bədənimizdə ancaq əzələ kütləsinin inkişafı üçün. Yəni, şütusuna hazırlanıb, vaxtımız olmayanda protein hazırlamağa və yaxud da işimiz olanda tap-tap yeyirik, giririk zala. Əgər uspet edə bilmiriksə, məşqdən çıxanda da yeyə bilərik. Yəni, şütusunlar onsundur. Qiymətlər bir daha da deyirəm, dostlar. Bizim ölkəmizdə, məsələn, protein qiymətləri biraz ucuzdur, amma burada bahadır. Yəni, bizim ölkəyə nisbətən qiymətlər bahadır. Bu arada kreatindir, bədəndə su yığır, sonra L-karnitindir, pi əridən, məsələn, çoxlu pi olanlar içib məşqə girə bilərlər, çünki bu təri açır. Belə energetik şeylərdir də. Əsas odur ki, lazım olan şeyləri bildiriz. Qaqa, məsələn, mən yalsın necə kökələ bilərəm, necə ves artıra bilərəm. Mən yenə də sizə göstərəm ki, ves artırmaq üçün bunlardan istifadə edin. Şəkillərini gördünüz. Əzələ artırmaq üçün isə bunlardan istifadə edin. Qiymətlər də bu 3300 nə qədər eləyir? 80 manat, 70 manat. 70-80 manat arasıdır. Bu 90-100 manat arasıdır. Belə. 110.